Elm və Təhsil Naziri Emin Əmrullayev Bakı Dövlət Universitetində sabah qrupları üzrə hüquqşünas ixtisasının ləğv olunmasına münasibət bildirib. Nazir bu barədə bugün Şuşa şəhərində Türk Dövlətləri Təşkilatı Təhsil Nazirlərinin 8-ci iclasından sonra jurnalistlər üçün keçirdiyi brifinqdə bildirib. O qeyd edib ki, sabah qrupları ənənəvi olaraq bir ali təhsil müəssisəsində tədris olunub. Bir ixtisas heç vaxt iki universitetdə olmayıb. Sabah qrupunun əsas fəlsəfəsi ondan ibarətdir ki, tələbələri bir ali təhsil müəssisəsində toplayırıq. Hesab edirəm ki, bu xəbər dünən lazım olduğundan artıq ajataj yaratdı. Sabah qrupları üzrə hüquqşünaslıq ixtisasının Bakı Dövlət Universitetində bağlanması həmin ali təhsil müəssisəsində eyni adlı ixtisasın bağlanması demək deyil. Təbii ki, orada hüquqşünaslıq ixtisasına qəbul davam edəcək. Qarabağ Universitetində sabah qrupları üzrə hüquqşünaslıq ixtisasının tədris olunmasına gəlincə, burada tələbələrə daha çox sosial güzəşlər verə bilirik. Bu səbəbdən sabah qrupları üzrə hüquqşünaslıq ixtisasının Qarabağ Universitetində olması ilə əlçatanlığı təmin edə biləcəyik.